Bismillahirrahmanirrahim. Hər kəsi salamlayıram. Bugün də qərb fəlsəfəsi tarixi mövzumuzu davam edirik. Keçən dəfə biz əsas filosofların həyatı və fikir tərzi cərəyanlara daxil olmamışdan qabaq mən dedim ki, bir neçə girişlə biz çıxış edəcəyik. Mən hardasa bir iki giriş danışdım ki, fəlsəfənin ümumiyyətlə əhəmiyyəti, fəlsəfə tarixinin insan həyatında rolu və zəruriliyi. Bu söhbət əsnasında insan, belə deyək, insanın əsas həyatda mövqeyi və sual və problemin fərqinə işarə elədim, fəlsəfənin mövzusu və fəlsəfə tarixində yaranan paradigmalara işarə elədim və bir də fəlsəfənin bir daha insan həyatında əsas roluna işarə elədim ki, fəlsəfənin tarixi və fəlsəfə ümumiyyətlə insan həyatında nə qədər rola malikdir və göstərdim ki, əgər insan varsa, fəlsəfənin insan həyatında rolu danılmazdır. Əgər insan varsa, əgər insan düşünürsə və əgər insan fikirləşirsə, əgər insan həyatda yaşayırsa və əgər sual verirsə və əgər insan məna haqqında, həyatın mənası haqqında, yaşamağımızın qəsdi, qərəzi və qayəsi haqqında insan sual verirsə, deməli, fəlsəfə zəruridir. Çünki bu sualların cavabı yalnız və yalnız fəlsəfədən gəlir. Və əlbəttə, suallar çoxdur. Təbii ki, dediyi suallar bir adi səthi və üz suallar, adi suallar. Adi suallar hər bir kəsin öz subyektindən gələ bilər. Bu hardasa hər hansısa bir problemi həll etmir, daha da problemi çoxaldır. Çünki hər bir kəs öz subyektinə görə cavab verir və təbii ki, pərakəndiliklər çoxalır. Yəni, cavablar çoxalır. Amma fəlsəfə çoxluğun vəhdətə qovuşması elmidir. Fəlsəfə çoxluğun vəhdətə çoxluğu vəhdətə qovuşduran elmdir. Fəlsəfə çoxluğu vəhdətdə toplayan elmdir. Fəlsəfə pərakəndəliyi cəm edən, pərakəndəliyi toplaya bilən düşüncə tərzidir. Fəlsəfə insanı mənasızlıqdan mənaya keçid almaqda kömək edən əsas elmdir. Mən bunu göstərdim keçən söhbətimdə, keçən söhbətlərdə göstərdim və göstərməkdəyik. Nəyi göstərdim, tamamlanmadı. Yəni, göstərəcəyik ki, fəlsəfədədir ki, insanın ümidləri mənalanır, insanın həyat mənası mənalanır, insanın ölümə baxışı mənalanır, insanın həyata baxışı mənalanır, insanın insana baxışı fərqli olur, insanın həyata baxışı dəyişik olur və s. eləxir. Mən söhbətlərimdə fəlsəfə tarixində mövcud olan paradigmalara dedik ki, fəlsəfə tarixində 4 əsas paradigma mövcud idi. Ki, vücud paradigması, agahlıq paradigması, dil paradigması və eqzistansial paradigma, məna paradigması. Ki, bu paradigmalar hardasa insan həyatında, insan fikir həyatında, insan düşüncə həyatında biri digərini təkmilləşdirir, biri digərini tamamlayır. Bu 4 paradigma Avropa fəlsəfəsində, əlbəttə, daha çox qərb fəlsəfəsində. Bu 4 paradigma qərb fəlsəfəsində hardasa Renesansdan bu tərəfə, 15-16-cı əsrdən bu tərəfə 2 şaxədə təzahür etdi. İki cərəyanda, iki belə deyək, fəlsəfi cərəyanda özünü göstərdi. Ki məşhurdur, bəzən deyirlər, qitə fəlsəfəsi və ya İngilis-Amerikan fəlsəfəsi. Bu iki formada, bu 4 dənənin məcmusu, yəni o 4 dənə biraz təfsilatlı bu iki formanın möhtəva xarakteridir. Bu iki formanın möhtəva və məzmunundan ibarətdir. Yəni, geniş şəkildə bir növ bu ikisini açdıqda o 4 paradigmadır. O 4 paradigmanı bu 2 dənədə biz toplaya bilirik. Əlbəttə, yenə deyirəm ki, ancaq və ancaq müəyyən bir zaman çərçivəsində, yəni 15-ci əsrdən bu tərəfə iki tərzi təfəkkür, iki fəlsəfi cərəyan, iki fəlsəfi istiqamət Avropa fəlsəfəsində, qərb fəlsəfəsində yarandı. Məşhurdur bu İngilis-Amerikan
fəlsəfə cərəyanı və qitə fəlsəfəsi. Və bunlar tamamilə bir-birinə belə deyək, hər bir özləri, yəni özlüyündə hər biri həm İngilis-Amerikan fəlsəfə cərəyanı, həm də qitə fəlsəfəsi cərəyanı öz özlüyündə müxtəlif cərəyanlardan ibarətdir. Ya, məsələn, misal olaraq, mən İngilis-Amerikan fəlsəfə cərəyanına daxildir realizm, empirizm və hardasa şəxsiyyətlər, şəxsiyyət olaraq, filosof olaraq, belə deyək, pozitivizm cərəyan olaraq, şəxs olaraq Descartes, Kant, kartezyenlər, kantçılar hamılıqla demirəm, Kant, Hume və s. Yəni demək olar ki, yəni istəyirəm deyim ki, İngilis və Amerikan fəlsəfi cərəyanı bir çox cərəyanların hardasa toplusudur. Ona görə biz bunu, bu hardasa cərəyan deyil, bir məktəb kimi, bir hardasa daha biraz geniş bir formatda təbii ki, görə bilərik ki, özü cərəyanların toplusudur. İngilis və fərqini də deyəcəm, İngilis-Amerikan cərəyanı. Və digər tərəfdə qitə fəlsəfəsi cərəyanı deyənir. Yalnız qitə fəlsəfəsi məktəbi hardasa deyənir. Biraz geniş bir formatda demək istəsək. Çünki cərəyanlar məktəb daxili hardasa təfəkkürlərdir. Ki, məzən İngilisində school olaraq deyilir. Və məktəb bir çox cərəyanı toplaya bilən prosesdən ibarətdir. Artıq bu fərqlər var, mövcud. İndi mən qəsdə deyiləm ki, ona görə vaxtınızı almaq istəmirəm. Qitə fəlsəfi cərəyanda, qitə fəlsəfəsində yenə də biz müxtəlif cərəyanları görməkdəyik. Qitə fəlsəfəsində biz fenomenologiyanı görürük, qitə fəlsəfəsində biz eksistensializmi görürük, Husserl'i görürük, Schiller'i görürük. Qitə fəlsəfəsində biz Heidegger'i, Sartre'ı, Camus'u, Kafka'nı görürük və s. və ilaxır. Bu qitə fəlsəfəsinin əsas və eksistensializm ümumiyyətlə, yəni qeyd elədim ki, Kierkegaard-dır, Marcel-dir, Jaspers-dir. Bunlar hardasa bütünlükdə qitə fəlsəfəsinin daxilinə toplana bilirlər. Hər halda, yəni yenə də mən qaydıram, yəni İngilis-Amerikan fəlsəfəsi tamamilə qitə fəlsəfəsinə tam qarşılıqlı, yəni tarixən, qərb fəlsəfəsi tarixində bu iki cərəyan və bu iki məktəb tam bir-birinə qarşı-qarşıya olan cərəyandır. İndi mən ad olaraq, məktəb olaraq, cərəyan olaraq işarə elədim, tanış olanlar bilirlər. Russell, məsələn, İngilis-Amerikan fəlsəfi cərəyanına daxildir, Whitehead həmçinin, Brentano-dur və s. Patinəmdir. Yəni, analitiklər ümumiyyətlə, analitik fəlsəfə cərəyanı İngilis-Amerikan fəlsəfə cərəyanına daxildir. Amma qitə fəlsəfəsində yenə də mən sadaladım ki, kimlər və yaxud hansı cərəyanlar daxildir. Amma ümumiyyətlə, fərqinə gəldikdə, fərqində müxtəlif sözlər deyiblər. Richard Rorty-nin çox əhəmiyyətli bir münasibəti, fərqi var bu halda. Richard Rorty Amerika filosoflarından sonra 20-ci əsrin axırlarının əsas filosoflarındandır. Bəzən analitik filosof kimi onu hallandırırlar, bəzən post-analitik filosof kimi də hallandırırlar. Çox möhtəşəm filosoflardandır. 2007-də dünyasını dəyişib, yəni son zamanlara qədər təbii ki, var idi bu axır vaxtlarda. 2007-də, yəni müasirdir də onu demək istəyirəm ki, çox müasirdir. Dünyasını 2007-də dəyişib. Richard Rorty, belə deyək, analitik fəlsəfə, mən indi İngilis fəlsəfə, İngilis-Amerikan fəlsəfəsinin analitik fəlsəfə cərəyanını adı ilə indi deyirəm. Analitik fəlsəfə ilə qitə fəlsəfəsi arasında çox maraqlı bir fərqə işarə edir. Metodik fərqə işarə edir ki, analitik fəlsəfə, yəni bu iki məsələ tamamilə bir-birinə iki paradigmadan ibarətdir.
iki paradigmadan ibarətdir və biri digərinə yanaşması tamamilə fərqli və əksdir. Yəni analitik fəlsəfə, analitik fəlsəfə bütün zəhməti, analitik fəlsəfənin qəsdi bundan ibarətdir ki, fəlsəfəni elmiliyə, scientizmə, elmiliyə endirsin. Endirsin, yəni o endirsin sözü yox. Yəni fəlsəfəni elmlə bərabərləşdirsin. Richard Rorty-nin sözüdür bu. Fəlsəfəni elmlə və metafizikanı, metafizik təfəkkürü, fəlsəfi təfəkkürü, metafizik təfəkkürü elmi mərifətlə bərabərləşdirsin. Bir növ, məsələn, science deyil, meta-science yaratmaq qəstindədirlər. Meta-science, yəni, hardasa ziddiyyət olmasın, fəlsəfə elmin qulluğunda dayana bilsin. Analitik fəlsəfənin qayəsi fəlsəfəni elmə xidmətçi etmək qəstidir. Və yaxud ola bilsin, bu mənim izahım olsun. Mən Richard Rorty-nin cümləsi bundan ibarət ki, yəni fəlsəfəni elmlə, elmə tətbiq etmək və fəlsəfi, metafizik təfəkkürü elmi mərifətlə bərabərləşdirmək. Amma qitə fəlsəfəsinə gəldikdə isə, qitə fəlsəfəsi elmi təfəkkürlə uzlaşmayan bir fəlsəfi cərəyan və məktəbdir. Yəni qitə fəlsəfəsində metafizika və fəlsəfə heç də elmi cərəyanla üzləşmir. Bu çox önəmli fərqdir. Və həqiqətən bu doğru fərqdir, amma bu sadəcə metodik fərqdir. Yəni analitik fəlsəfə və yaxud ingilis Amerikan fəlsəfə cərəyanının metodu bundan ibarətdir ki, elmlə metafizika arasında barışıq yaratsın. Amma qitə fəlsəfəsi barışıq yaratmasın deyil. Yəni qitə fəlsəfəsi hesab edir ki, ümumiyyətlə metodikası bundan ibarətdir ki, bunlar iki fərqli və iki barışmaz və iki sahə və iki coğrafiyadan ibarət elmlərdir. Yəni birinin digərinə dəxalət etmə ümumiyyətlə keçid yerləri yoxdur ki, biri digərinə dəxalət etmə imkanında olsunlar. Bu fərqi Richard Rorty hesab edir, amma hesab edirəm ki, başqa bir, yəni biz köklü olaraq analitik fəlsəfə ilə qitə fəlsəfəsi arasında fərq köklüdür. O da bundan ibarətdir ki, ümumiyyətlə analitik fəlsəfənin və qitə fəlsəfəsinin insana olan münasibəti köklü olaraq fərqlidir. İnsana baxış tərzi, yəni tamamilə insanı biri tam fərqli və digəri tamamilə tam fərqli formada. Yəni metodik fərqdə məhdudlanmır. Yəni ümumiyyətlə fəlsəfə, bu yenə də qayıdır fəlsəfənin əhəmiyyətinə. Fəlsəfə insanın hansı keyfiyyətdə, həyatda mövqe sərgiləməsinə yol göstərə biləcək elmdən ibarətdir. Yəni, insanın mövcudiyyət və insanın aktuallaşması keyfiyyətini göstərən elmdir. Və yaxud da mən müxtəlif formalara deyirəm ki, fikirləşək, bir yerdə fikirləşək və sizə düşünmək üçün də vaxt verirəm ki, bu cümlələri müxtəlif formalarda qeyd etdi, siz də haqqında düşünün və ortaq məxrəcə gələk. Yəni, insanın mövcudluq formasıdır. Və fəlsəfə ümumiyyətlə insan formasını göstərir. İnsan formasını image, bəzən deyilir image, bu psixologiyada da önəmli terminlərdən biridir. İnsan imagini və insan formasını göstərə bilən əsas elmdir. İndi hər hansısa bir cərəyan insanı bir formada göstərir, digər bir cərəyan bir formada göstərir. Baxın, biz tarixən, fəlsəfə tarixinə müraciət etdikdə görürük ki, rasionalizm və ampirizm tamamilən qarşı-qarşıya olan cərəyandır. Biri ağılçılıq və biri təcrübəçilikdir. Amma bu iki cərəyan bir yerdə vəhdət təşkil edir. Bir yerdə ortaq məxrəcə gəlir. O da insana baxış tərzidir.
Yani insanın formasında bunlar eynilik teşkil edirlər. O nədir? O da bundan ibarətdir. İnsana tamamilən Descartes və Kant subyektivizm, Descartes və Kant subyektivliyi pəncərəsindən baxırlar. Əlbəttə Kant sonradan, Descartes əvvəldir də təbii ki. Mən Descartes və Kant subyektivizmi adı ilə çıxış edirəm. Yəni analitik, baxın, deməli rasionalizm və ampirizm özü özlüyündə qarşı-qarşıya qoyulan cərəyan olsa da, amma müəyyən bir məktəbdə toplanırlar. O məktəbin bir fövqəl cərəyanda belə deyək, ortaq məxrəcə gəlirlər. O da fövqəl cərəyan nədir? O da hardasa həmən İngiliz-Amerikan fəlsəfi cərəyandır və yaxud analitik fəlsəfi cərəyandır. Gəlbədən deyək, analitik fəlsəfi cərəyanı sonradan yaranır, amma hər halda indiki pəncərədən baxsaq bunları əhatə edə bilər. Yəni görürük ki, bunların insan formasına baxışı eynidir. Yəni insan nədir? İnsan həmən subyektivlikdən ibarətdir. İnsan həmən tarixdən ayrılmış və öz mövqeyindən başlayan bir varlıqdan ibarətdir. Əlbəttə bunlar çox-çox xahiş edirəm ki, mən ola bilsin sonralar biraz aça biləyim bu cümlələri. Mən indi hələlik ümumi formada deyirəm, amma hamımızın başa düşdüyümüz qədər də çalışıram ki, qeyd edeyim. Yəni analitik fəlsəfənin insana baxış tərzi bundan ibarətdir ki, yenə də qeyd edirəm, qaydıram həmən ibarəmə. Descartes və Kant subyektivliyi. Descartes və Kant subyektivliyində insan özü özüdür. İnsan ancaq özündən ibarətdir. İnsan bütöv, yəni tam iradədən ibarətdir. İnsan tam istəkdən ibarətdir. Yəni insan haqlıdır. Tamamilən haqlıdır. İnsan tələbkardır və s. və ilə axır. Yəni bu bir tərzi təfəkkürdür. Amma baxın, insanın forması, biz insan formasını deyəndə çox-çox xahiş edirəm ki, bunu uyğunlaşdırmaq üçün deyirəm ki, müraciət eləyək dini ədəbiyyata müraciət edəndə, xüsusən İslam ədəbiyyatına müraciət edəndə fitrət kəlməsi ilə rastlaşırıq orada. Ona görə mən dedim ki, insanı formalaşdıran elm və yaxud insan formasını göstərən elm və yaxud insanın mövqeyini bəlliləşdirən, insanın öz mövqeyini bəlliləşdirən bir elm insanın hansı keyfiyyətdə formalaşmasına təkan verən elm. Yəni o forma sözünü ki, mən deyirəm insan forma, yəni həmən fitrət. Fitrət, biz din ədəbiyyatı işlə deyirik ya, fitrətim məsələn bundan ibarət, fitrətim həqiqətdir, fitrətim məsələn ilahilikdir, fitrətim məsələn nədir? Yəni həmən fitrət. Fitrət də həmən insanın o həqiqi forması da, insanın həqiqi forması. Aysal. Bəs deməli, bu iki cərəyanı bir-birinə qarşı qoyan amil onların metodikası deyil, onların məsələlərə yanaşma prosesiv tərzi deyil, onların insana ümumiyyətlə, həqiqətə və insana yanaşma tərzidir. Ki, analitik fəlsəfə və yaxud İngiliz-Amerikan cərəyanı insanı tamamilən subyektivlikdə görür. Amma qitə fəlsəfəsi tamamilən ekstansiyal yanaşır insana. Tamamilən insanı tarixdə görür, tamamilən insanı subyektivlikdə məhdudlandırmır. İnsanı insan xasiyyətləri ilə bərabər görür. İnsan mahiyyətini insan mahiyyətinin bəzən kəlmələr dalı insan mahiyyətinin
həqiqətində iştirak edən ünsürlərlə görür. Ki, mən qeyd edirəm ki, nədir? Daha orada söhbət məsələn maddilikdən getmir. O da var. Və yaxud söhbət ancaq zehnindən, beyindən getmir. Orada söhbət mənadan gedir. Orada söhbət mənəvilikdən gedir. Orada söhbət insanın həyatının doğru və düzgün şəkildə istiqamətlənməsindən gedir. Orada söhbət həqiqətə baxış tərzindən gedir. Orada söhbət ümidlərdən gedir, naümidliklərdən gedir, nifrətdən gedir, dostluqdan gedir, məhəbbətdən gedir və s. Yəni qitə fəlsəfəsi. Yəni qitə fəlsəfəsi məsələyə ona görə mən bunların hamısını deyirəm eksistensial yanaşma. Yəni mən demirəm təbii ki fəlsəfə tarixində bu termindir. Mənim icadım deyil. Filosofların dediyi formadır ki qitə fəlsəfəsi bütün məsələlərə, yəni yanaşma tərzi və xüsusilə insana yanaşma tərzində insanı bu aləmlə əlaqədə görür. Analitik fəlsəfədə insan öz-özlüyündədir. İnsan bu aləmlə münasibətdə deyil. İnsan bu tarixlə münasibətdə deyil. Amma qitə fəlsəfəsində insan aləmlə münasibətdə. Heidegger'ə baxın, insan tarixlə münasibətdədir. Ona görə görürsən, Heidegger'də texnologiyaya qarşı bir qıcıq yaranır, məsələn. Texnologiyaya qarşı qıcıq yaranır. Mən indi hər hansısa bir tərəfin doğru və yanlış olması istiqamətində deyiləm. Heç bu haqda nə qəbul tərəfini deyirəm, nə tənqid tərəfini deyirəm. Mən fəlsəfə tarixini danışıram. Fəlsəfə tarixində mövcud məsələlər, bu mənim subyektim də deyil, bu mənim çıxarışım da deyil, mənim analizimdə də təhlili baxış formam deyil. Bu hal-hazırda dünyada mövcud olan cərəyandır. Hal-hazırda gedir və şəxsiyyətlər canlı və yaxud bir qismi dünyadan köçür və bir qismi hal-hazırda yaşayır. Bunlar mövcud olan cərəyanlardır. O cərəyanları fəlsəfə tarixi mövzusu olduğuna görə o fəlsəfə tarixində mən sizə bəyan edirəm ki, bu formada məsələlərə. Sadəcə ola bilsin ki, kitablarda, yazılarda olmayan tərəfləri mən çalışıram ki, qeyd edeyim ki, kitab və yazılarda onsuz da hər kəs oxuyub əldə edə bilər. Amma bu tərəflər önəmli məsələlərdir və baş verən, yəni meydanda, həqiqətdə, hal-hazırda, aktual bir vəziyyətdə bizim həyat tərzimizdə baş verən məsələlərdir ki, bu həyat tərzindən çıxarılıb göstərilən mövzulardır ki, müxtəlif yerlərdə, müxtəlif formalarda da hallanıb qeyd olunub və deyilib. Deməli, söhbətimi toparlayıram. Söhbətimin əsas hissəsi məhz bu oldu ki, mən dedim ki, 4 paradigma sonradan Avropa və Qərb fəlsəfə tarixində 2 məktəb və 2 cərəyanda təzahür etdi. İngilis Amerika, Amerikan fəlsəfə cərəyanı və qitə fəlsəfəsi və gördük ki, bunların da bir-birinə olan münasibəti, bəli, metodik bir fərqlərini işarə elədik. Richard Rorty-dən, Amerika filosofundan müəyyən bir fərqə işarə elədik ki, önəmli əlbəttə fərqdir, əsas fərqdir və məqbul və qəbuldur, yəni çox əsaslı fərqdir ki, qeyd elədik. Və əlbəttə dedik, daha əsaslı fərq var, daha köklü fərq var ki, metodik fərqin üstündədir. Və o da ümumiyyətlə insana baxış tərzidir. Və məhz bu əsas fərqdir ki, müxtəlif qarşı, bir-birinə qarşı duran cərəyanları da bir məktəbdə toplayır bu. Yəni, rasionalizm və ampirizmi ümumiyyətlə analitik fəlsəfəni bütün şaxələri ilə İngilis-Amerikan fəlsəfə məktəbində toplayan nədir? İnsana yanaşma tərzi. İnsanın yanaşma tərzi. Ki, hardasa həmən dedim ki, o Descartes və Kant subyektivizmidir və qitə fəlsəfəsində isə bu subyektivizm tamamilə məqbul sayılmır və insana yanaşma tərzi subyektivistlik pəncərəsindən deyil. İnsana yanaşma tərzi insanın öz həqiqəti, insanın mənası,
insanın duyguları, insanın hisleri, insanın belə deyək, logikal və scientific formada tamamilə belə deyək, biraz sadədə maddi formada maddi insanı maddi formadan çıxarıb daha çox həqiqətlərinə görə mənalandıran bir cərəyandır. O sadə forması. Qitə fəlsəfə. Qitə fəlsəfəsi insanın mənasına köklənir, hədəflənir. İnsanın duyğularına hədəflənir. İnsanın o həqiqi suallarına hədəflənir. İnsanı aləmlə, insanlarla münasibətdə görür. İnsanın cihanla, dünyana münasibətdə görür. Tarixlə münasibətdə görür. İnsanı həqiqətlə münasibətdə görür və insanı mənalandırır. İnsanın özünə baxıb insanı mənalandırmır təkliyində. İnsanın təkliyində. İnsanı tarixdən kəsmir. İnsanı tarix kontekstində mənalandırır. Ki, sonra ola bilsin ki, cərəyanların tək-tək cərəyanlara daxil olduğu da bu sözləri hiss edək yavaş-yavaş. Haradasa bu qitə fəlsəfəsi, mən bunu göstərməyəcəm, bu mühüm ciddi məsələ idi ki, istədim işarə edeyim ki, bu həmən dörd, yəni müasir dünyada belə deyək də, müasir dünya deyəndə ki, Avropa və qərb fəlsəfəsi daha çox Renesansdan 15-16-dan bu tərəfə indiyə qədər. Ki, bu iki formanı biz görürük və iki forma öz-özlüyündə müxtəlif cərəyanların bir növ məcmusudur. Müxtəlif cərəyanların, hətta qarşı duran cərəyanların məcmusudur. Bu fərqlə ki, mən qeyd elədim. Amma digər bir məsələ, mən yavaşa, bu da digər bir əsas girişlərdən biri idi ki, mən buna işarə etmək istəyirdim və işarə etdim. Digər bir məsələ, yavaş-yavaş istəyirəm daxil olum fəlsəfə tarixində məktəblərə və fəlsəfə tarixində fəlsəfənin başlanğıc nöqtəsinə. Amma bunun üçün yenə də bir neçə məsələ işarə eləmək istəyirəm və ən əsas məsələ bundan ibarətdir ki, bu nə məna kəsb edir ki, bu nə deməkdir ki, bəyən fəlsəfənin başlanğıc nöqtəsi var, yoxsa fəlsəfə insanla paraleldir, fikirlə paraleldir, düşüncə ilə paralel, hansıdır? Fəlsəfə düşüncə ilə paraleldir, düşüncə ilə gəlir, insan olandan fəlsəfə var, yoxsa fəlsəfənin başlanğıc nöqtəsi var. Tarixinə, fəlsəfənin tarixinə baxanda təbii ki, bir tarix müəyyən bir başlanğıc nöqtəsi vardır. Təbii ki, biz görəcəyik sizdə ki, müəyyən bir şəxsdən, müəyyən bir tarixi başlanğıcdan başlayacaq. Amma bu sualı cavablandırmalıyıq ki, təbii ki, cavab verib biz keçid ala bilək, yoxsa ya cavablandırmasaq yenə də qaranlıq bir mühitdə hərəkət etmə məcburiyyətindəyik. Yəni, deməliyik ki, əgər müəyyən bir yerdən başlayırıqsa, nə üçün qabaqdan deyil, nə üçün buradan başlanılır? Halbuki bu başlanğıcın öncəsində daha dərin, daha kəskin, daha düşüncəli, daha belə deyək, dərin təfəkkürə malik sözlər, cümlələr və yaxud da cərəyanlar mövcud olub. Nəyə görə məhz müəyyən yerdən fəlsəfə başlayıb? Bunun haqqında mən İnşallah, yəni, haradasa vədəsini indi verirəm, amma gələn dəfə geniş şəkildə söhbət etmək ümidi ilə. Çox sağ olun, Allah amanında qalın.